Stilist Sam Raldo, stilist Nasir arasında galmagal. O kimdi var? O mənim üçün əhəmiyyətsiz bir insandır. O Nasiri yıxıb sürüdü. Nasırdı, masırdı, bilmirəm kimdir, danışmasın. Mən icazı vermirəm. Səviyyə söhbəti var burada. Hələ ki o mənim səviyyəmə gəlib çıxmayıb. Samiraldo özündən sonra gələn stilistləri heçə saydı. Nəinki o, ondan sonra gələn stilistlər bakı kimdilər. Onun bu sözləri stilistlərin boğazından keçməyəcək. Bunlar hamısına yol açmışam. O müğənninin çunkasını daşıydılar, o müğənninin dalına gedirdilər. Bu iki stilist arasında baş verən qalmaqal birazdan. Həftəmizdə stilist Samiraldo da var. Ay mənim canlarım, Samiraldo DTV maqazində öpürəm. Öpürəm. Bilənlər bilir, bilməyənlərin də nəzərinə çatdıraq ki, stilist Samiraldo bu yaxınlarda əməliyyat olub. Əməliyyat repetasiya eləmişəm. Biraz qanımda bir problemlər var idi. İndi də Allaha çox şükür ki, hər şey yaxşıdır, hər şey qaydasındadır. Ay Samiraldo, yaman özünü əl gəzdirirsən. Nə məsələdir? Bu yaxınlarda iki filmlə təklif almışam. Bir türk rejissorlarına işləyirəm, bir də Fransa rejissorlarına. Ay maşallah, heç bizdə illərin aktyoru gedib Fransaya çıxa bilmir, amma sən Fransadan təklif də almışsan. Onlardan mən heç kimə təklif eləmirəm, hə, onlardan gəlir. Bir vaxtlar mətbuatda Samiraldo və Elzə Şeycahan arasında qalmaqal xəbərləri dolaşırdı. Qalmaqal deyir, yox, hörmət etdiyim qadındır, şeirlərindən də keyf alıram. Şeycahandan danışaq, onun yazdığı şeirlər ya da düşməyə Samiraldo əməkdar artistimizin yeni şeirindən bəhs edir. Bir axıncı şeir də tikim dizin ağzınızı. Hə, belə. Çox xoşuma gəldi. Tikim? Ay Ece xanım, niyə camatın ağzını tikirsiniz? Hə? Elzə Şeycahan bu şeirində mənfur insanlara ağzını qapasın mesajını vermək istəyir. Ən azından bu qanaətə gəlmək məcburiyyətindəyir. Bəs görəsən Samiraldo kimin ağzını qapamaq istəyir? Samiraldo söyənlərin, ancaq söyənlərin, tənqid edənlərin yox, amma söyənlər razımdır onların ağzını tikmək. Müsahibimiz stilist isə təbii ki, dəbdən də danışacaq. Sırada qonağımız payızda trenddə olan üslublara, rənglərə toxunur. Qeyimlər həmçə olduğu kimi, kim necə istəyir, necə yaraşır. Bütün qeyimlərin hər bir rəngləri, hər bir növləri dəbdədir. Ona görə də hər bir insan özünü hansı qeyimdə görürsə, o qeyimdə qeyinə bilərlər. Rəng baxımından, məsələn, elə kök qadınlar var ki, ah qeyinir, baxırsan, görürsən ki, ah onu arıq göstərir. Elə insan var ki, kökdür, qara qeyinir, o da da kök göstərir. Çünki qeyimin öz xarakteri var. Çalışsınlar ki, insanlar xarakterdən istifadə eləməsinlər. Yəni, hər bir insan özünə uyğun qeyməlidir, özünə o qeyimlə tapmalıdır. Elə bu yerdə Samiraldo bir etiraf da edir. Mən axıbatlar demək olar ki, moda aləminin içində deyirəm. Ona görə mən özüm nə görürəm, onu edirəm. Onu ki, gəlib baxım, deyim. Deyəsən, Samiraldo o qədər filmlərə vaxt ayırır ki, öz sənəti ilə məşğul olmağa vaxtı qalmış. Baxmayaraq ki, qonağımız stili sənətindən uzaqlaşıb, amma onun üslubunu hətta Türkiyədə daha dəqiq desək, Türkiyəli pop ulduz Demet Akalin də istifadə edib. Xəbərim yoxdur. Hə, yox. Eləyib, hə, orada. Şimdi bütün dünya məni izləyir. Bu normal bir haldır. Yəni Türkiyədə belə məni tanıyırlar. Bu işin müəllifi mən olduğuma görə çabalardı məsələn, Samiraldo kimdənsə oğrayıb. Ha bu indi deyirlər ki, mən güya ki Demet Akalindən oğramışam və yaxud kimdənsə oğramışam, amma mənim öz imişim var. Bu ancaq mənə yarası. İmicdən danışmışdıq ki, müsahibimiz bu yaxınlarda 180 dərəcə dəyişəcəyini dilə gətirir. Bu yaxınlarda güclü bir dəyişiklik olacaq ki, nəsə yeni bir şey eləyəcəm. Sırada isə stilistimiz fanat ordusundan danışır. Mənim qədər heç müğənnilərdə o qədər fanat ordusu yoxdur. Məndə var. Çox sevinirəm ki, mənim yaxşı fanatlarım var. Mən bir dənə müğənni olacam, çıxıb konsert verəcəm.
minlərlə adam gələr mənim konserimə. Bütün bunlardan sonra Samiral da uzun müddətdir ki, evinə çıxmadığının səbəbini açıqlayır. Bilirsiniz, mən sizə bir dənə söyləyəcəm. Mən efirə artıq 2 ilə yaxın çıxmıram. Çox bərbad hala qoyublar o həmin o ara müğənniləri. Yeganə kanaldır ki, indi mən müsahibə verirəm, amma mən bütün efirlərə zəhbək qoymuşam. Yəni, mən istəmirəm. Sırada isə sensasiyonlu xəbərimiz var. Samiraldo xarici kanallara kanararla çıxacaq. Qayıcış eləyəcəm. Öncə ən güclü qayıcış olacaq mənim efir qayıcışım. Yəni, mən vejlərə kanallarla girəcəm. Bu da Azərbaycanda yox. Başqa bir ölkədə, Türkiyədə. İndi isə sujetin əvvəlində sizə təqdim etdiyimiz mövzuya qayıdaq. Xatırlayırsınızsa, əvvəlki verilişlərimizin birində stilist Nasir, stilist Samiraldonu stilist kimi görməmişdi. Yox, Samiraldo mən stilist kimi qəbul eləmirəm, çünki Samiraldo bir neçə ay, yəni 3-4 kəlmə söz işlətdi. Cidin təmir aydın, açırdı. Nəyə açırdı? Qiymi ilə, yəni stili ilə, yəni stilist deyil yəni. Samiraldo bu məsələdə cinatına mindi. O kimdir var? O kimdir mənim üçün? Nəinki o, ondan sonra gələn stilistlər bakı kimdirlər? Mənim üçün o əhəmiyyətsiz bir insandır. Nəyə görə? Çünki mən iyimiyyədən çox bu sənətdəyəm. Onun yaşından da çox istəcim var, hörmətim var ki, elə insanları mənim adımı hallanmaq və mənim haqqımda rəy bildirməyə mən özüm ixtiyar vermirəm. O mənim üçün əhəmiyyətsiz bir insandır. Kim mənim adımı hallandırırsa, gəlsin mənim üzümə desin. Mən ona sübut edim mən kiməm. Müsahibimiz deyir ki, mənim bu sahədən uzaqlaşmağıma səbəb var. Əslində mənim öz sənətim var. Sənəti dayandırmışam. Bilsə nəyə görə dayandırmışam? Elə onun kimi savaşsız və paxıl insanlara görə mən bu sənəti eləmişəm ikinci plana. Elə insanlar sənəti demək olar ki, ucuzlaşdırıblar. İnsan özündə nəsə saxlamalıdır, onun özünün qolu olmalıdır. Amma mən 20 ildə çox qollar qoymuşam və o qollardan da bütün dünya istifadə edir. Yəni başımdakı yeri bu imiş, birinci yaradanı mən unutmuşam, indi bütün dünya trendləri bundan istifadə edirlər. Dediyim odur ki, qoy o da geçsin, nəsə eləsin. Mən həyatımı, yaşımı, cavanlığımı bu sənətə həsr eləmişəm. Amma indi mən bunların hamısına yol açmışam. Stilist Samiraldonun sırada dedikləri bir çoxlarının boğazından keçməyəcək. Diqqət ekrana. Mən bu sənətə gələndə demək olar ki, stilistlərə hörmət yox idi. Stilistləri adam yerinə qoyan yox idi. Stilistlər ancaq o müğənninin sumkasını daşıyırdılar, o müğənninin dalına gedirdilər. Öz sənətlərini qoymaqdan əlavə ancaq özünü PR eləmək üçün müğənnidən yapışmışlar. Amma mən heç bir müğənnidən yapışmıram. Mənim öz hörmətim var, öz adım var. O adımdan da öz sənətimlə qazanmışam. Başa düşürsünüz, ona görə də mənim haqqımda hansısa bir nasırdır, masırdır, bilmirəm kimdir, danışmasın. Mən icazə vermirəm. Səviyyə söhbəti var burada. Hələ ki, o mənim səviyyəmə gəlib çıxmayıb. İki stilist arasında baş tutan bu qalmaqalın alovu hələ çox su aparacaq. Hansı tərəfin haqlı, haqsız olduğunu isə təbii ki, siz tamaşaçılar müəyyən edəcəksiniz. Yaxın vaxtlarda isə stilist Nasirin də fikirlərini sizin diqqətinizə çatdıracaq. Bugünlük isə bu qədər.